Təbrik edirəm. Mən səni təbrik. Təzə yaltaq. Yaltaqçılığı təzə sifətlə bəzə yaltaq. Birdən-birə soxma özünü sən hara gəldi. Öyrəşmək üçün girginən əvvəl gözə yaltaq. Yaltaqları tez-tez tüpürürlər, vecə alma. Bir parça yağış sənlərə düşmüş üzə yaltaq. Yaltaqlıqla arvad uşaq saxlayırsansa, sən dözməlisən hər söyüşə, hər sözə yaltaq. Gənc yaltağa meydan açılıb indi vətəndə. Bir-bir çıxacaq tazə kadrlar üzə yaltaq. Həm jurnalist, həm şairimiz, bəstəçimiz var. Ünvan həmin ünvandı, tanışdı sizə yaltaq. Pünhan, o gün olsun bu mərəzdən qutaraq biz. İnsanlara yox, təkcə deyək itimizə yaltaq. Mənim atamın yoluna 932 adam söymüşdü önləri bir saatdə.